Gördüyümüz əşyaları ilə birlikdə Xırdalan şəhərinin premium kompleksi Avpark yaşayış kompleksində Bazar Store binasından çox möhtəşəm bir mənzil təqdim edirəm sizlərə. 100 kvadrat metrdən ibarətdir mənzilimiz. Video təqdimatda gördüyümüz bütün əşyalar qalır. Mənzildən yalnız bir televizor çıxacaq. Bax gördüyümüz bu televizor, bu da hədiyyə olduğu üçün. Digər bütün əşyalar hər biri qalır. İdeal təmirli, şəxsi istifadə üçün təmir olunmuş və bütün əşyaları ilə birlikdə satılan belə bir gözəl mənzil təqdim edirəm sizlərə. Xırdalan şəhərində yerləşir. Mənzil prospekt yolun tam kənarında 100 kvadrat metrdən ibarətdir. Kupçalıdır. Dəyərli izləyicilər, əsas odur ki, kupçalı mənzildir. Əsas giriş qapısıdır. Girişdən daxil olan üçün belə bir foyedir. Burada mətbəx nəzərdə tutulub. Çox bahalı, gözəl mətbəx mebeli və elektronika yığılıb. Qeyd etdiyim kimi, hər biri mənzildə qalır. Bütün əşyalarla birlikdə satılır mənzilimiz. Belə bir gözəl qarderobdur girişdə. Daxil olarkən bir-bir sizlərə təqdim edim. Qonaq otağını gördünüz. Qonaq otağının sağ kənarında belə bir gözəl, möhtəşəm yataq otağı. Bütün otaqlarda kondisioner var, televizor var. Qeyd etdiyim kimi, yalnız qonaq otağında olan televizor çıxacaq. Digər bütün əşyalar hər biri qalır. Kompleksin tam girişində premium yaşayış kompleksi sayılan Bazar Store binasında. Binanın çox ideal həyəti var. Qapalı şəkildə. Tam qapalı şəkildə həyət hissəsi. Sanuzelimizdə görürsüz. Hər bir detal incələnib. Yəni bahalı aksesuarlar. Binanın yeraltı avto dayanacağı var, geniş həyət hissəsi var. 24 saat mühafizə olunan. Davam edirik çəkilişimizə. Bir daha sizlərə təqdim edim mənzilimizin girişini. Burada təqdim etdim sonuncu yataq otağını, dəyərli izləyicilər. Möhtəşəm təmirli 100 kvadrat metrdən ibarət kupçalı belə bir gözəl mənzil təqdim etdim sizə. Mənzil 6 mərtəbədən ibarətdir. Bina 6 mərtəbədən ibarətdir. Mənzil yerləşir 3-cü mərtəbədə. Orta blok, orta mənzildir. Dəyərli izləyicilər, istilik sistemi kombi sistemdir. Metlaq olan hissələr hər biri isti döşəmədir. Qeyd etdiyim kimi şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Dəyərli izləyicilər, ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz. Bizi TikTok və Instagramdan izləyə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.